Lanet olsun size. Havariçe lanet. Havariçe lanet olsun. Siz. Allah haber lanet olsun. Lanet eləsiz. Lanet. Lənətini gələsiz. Lənətə gələsiz. Havariçe Lanet olsun size. Lənət olsun. Lanet olsun size. Havariçe lanet. Lanet olsun. Əlinin vəsiyyətinin son sözü Allahın salamı olsun ona. Bu oldu ki, Allahdan qorxun. Dünya üzünüzə gülsə də ona bel bağlamayın. Əlinizdən çıxan şey üçün kədərlənməyin. Haqqı deyin, yetimlərə qayğı göstərin. Kimsəsizlərdən köməyinizə əsirgəməyin. Və buyurdu, Peyğəmbərin bu sözünü heç vaxt yadınızdan çıxarmayın. Mən sizin aranızda 2 əmanət qoyub gedirəm. Ona xəyanət etməsəz, yolunuzu azmazsınız. Allahın kitabı və əhl-i beytim. Siz buradan değiliksiniz. Buradan. Çıkın dışarı. Çıkın dışarı diyorum size. Değiliksiniz burada siz. Çıkın. Əyləşin. Bunlar həmin adamlardır ki, Əbu Turabı şəhid elədilər. Ayağınız bura gelmesin. Bunlar xavaricdən idilər. Burada sizə yer yoxdur ki, həm də bunu buradayım. Cəmin əlinə qılınç verən elə bunlar özləri Çıkın. Çıxın çölə. Siz burada ne ediyorsunuz? Əyləşin. Şiddetten gelmişsiniz bura. Tez olun. Çıxın çölə. Hadi ayağınız değmesin. Əyləşin.
Əgər onlar Əli ibn Əbu Talibin əzasına gəliblərsə, xoş gəliblər. İbn Abbas, sən Əlinin qatillərinə xoş gəldin deyirsən? Mən Əlinin əzadarlarına xoş gəldin dedim, əyləş. Yol verin, qoy gəlsinlər. Yol verin. İbn Abbas, mən çox yox bir söz deyəcəyəm. Nə mən, nə Əşəs ibn Qeys, nə də Ürvət ibn Ümeyr heç birimizin Əli ibn Əbu Talibin qətlində əlimiz olmayıb. Əyləş Zilcövşənin oğlu. Əyləş. Heç nə demə. Süffeyndə siz cəmaatın çoxu onların hiləsinin şahidi oldunuz. Sadəlöv cəmaatı aldatdılar və özləri kimi bütün cəmaatı bədbəxt etdilər. Allah onlara lənət eləsin. Onlar Allah dininin mənafeyinə göz yumdular və öz müsəlman qardaşları ilə əlbir olmaq əvəzinə İslam və müsəlmanlara arxadan zərbə vurdular. Açıq-aşkar gördük ki, həkəmiyyət günündə o ağılsız qoca Əbu Musa Əşşərini necə aldadıb hilə işlətdilər. Amma Əmir əl-Möminin Əli nə haqdan bir addım geri çəkildi, nə də fitnəyə əl atdı. Ağla, ağla. Əmir əl-Möminin fərzəndi Həsən ibn Əli buyurdu. Atam elə bir gecədə Allah dərgahına qovuşdu ki, Musa əleyhissalamın vəfatı, İsa Məsihin göyə çəkilməsi və Quranın nazil olması gecəsidir. Həqiqətən bu gecədə şəhadətə Bilirsən İbn Abbas nə demək istəyir? Elə bir şəxsiyyətdir ki... Bəli, istəyir Əlinin canişininin adını çəksin. Həsənin canişinliyini desə Öz neynəyəcək? canını əsirgəməmişdir. O Muaviyə ilə vuruşsa, ona beyyət Bütün eləyərik. cihadlarda Həsən ibn Əlinin bayrağı altında Muaviyə ilə vuruşmaq? Cəmaat, Əmir əl-Möminin paç yaşadı və paç bu dünyadan getdi. Gözücü belə bu fani dünyaya nəzər salmadı. Allahın hüzuruna gedəndə Beytül Maldan ona çatacaq 700 dirhəmdən artıq malı yox idi. Kaş bu axan göz yaşlarımız bizim tövbələrimizə dəlalət eləsin. Ey Kufə cəmaatı, and olsun Allaha, yeryüzündə Allah Rəsulunun zinəti və behiş cavanlarının ağası olan Həsən və Hüseyndən başqa imam tapmayacaqsınız. Əli Əba Məhəmmədə dedi ki, oğul, məndən sonra canişinim və qisasımın sahibi sənsən. Həsən ibn Əli üçün beyyət almaq istəyir. Onu özü seçdi. Cəmaat, Əba Məhəmməd Həsən ibn Əli, Allah Rəsulunun oğlu, Əli-i Mürtəzanın canişini və bizim imamımızdır. Ona beyyət edin ki, Allah ədalət yolunun ardıcıllarını onun vücudunun nuru ilə son mənzilə kimi hidayət eləsin. İndi neyniyək Şimr? Muaviyə ilə vuruşsa, ona birləşərik. Birdən vuruşmasa.
Hərb. Neynirsən? Orucunu sındırırsan? Məyər səfərdə deyilik? Allah öldürsün səni. İnanmırdım ki, bu çətinlikdən asanlıqla canımı qurtara biləm. Bu Əhmədin başı yaxşı işləyir. Mahir hiləgərdir. Deyəsən bir vaxt Əmrasla dostluq eləyir. Mən o alçağa oxşatma ki, qanım cuşa gəlir. Doğrudan Rəşid həmişə o qatil haqqında danışırdı. Neydi onun adı? Bərək. Hə, Bərək. Rəşid onun adından deyirdi ki, Xəvaric Əmrası da qətlə yetirib. İnanmıram. Deyirlər o elə tülküdür ki, heç tayı bərabəri yoxdur. İndiyəcən minlərlə təhlükədən canını qutarıb. Əlbəttə şücaətlə yox ha. Hilə ilə. Haris deyirdi ki, o Sfeyndə əlinin Zülfüqarının çənginə keçmişdi. Bilirsiniz qorxusundan eləyib. Paldarını soyunub. Əli də onu öldürməyə həyə eləyib. Deyib ki, sən övrətinə bağışladın. Ali. Ali. Qalxın gedək. Yox, dayan. Atlı gəlir. Hansı tərəfdən? Bu tərəfdən. Kufə tərəfdən. Deyəsən Kufədən gələn qasiddir. Gəlin. Hara? Mühasirə eləyək. Dayan! Hardan gəlirsən? Kufədən. Kufədən? Bəs hara gedirsən? Əmir əl-Möminin Müaviyyənin sarayına. Əmir əl-Möminin? Yəqin mühüm xəbər aparırsan. Nə istəyirsiniz məndən? Qorxma. Bizim pis fikrimiz yoxdur. Bilirsən, bu surətlə ki sən gedirsən, Dəməşqə yarım günlük yoldur. Biz istəyirik ki, sənin zəhmətini azaldaq. Çəkilin yolumdan. Yoxsa əmirin əskərləri ilə üzləşməli olacaqsınız. Biz ki pis söz danışmadıq. Deyirik ki, sən qayıt Kufiyə.
Məktubunu ver bizə. Biz də onu çatdıraq əmirə. Axı məndən nə istəyirsiniz? Bilmək istəyirik ki, məktub kimdən və nə axtadır. Deyə bilmərəm. Çəkilin kənara. Deyə bilməzsən? Nə olub? Bıraxın məni. Dayanın, dayanın, deyərəm. Görüm məktubu harda gizlətmisən? Ona bakın, atlılar. Tez olun, atlanın. Ay! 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 Bunlar Əmir el-Möminin düşmənləridirlər. Tutun onları. Tələsin. Tez ol, ara qalma. Şübhəm yoxdur ki, Əmrasın ordusundan idilər. Düz deyirsən, Misirlilər kimi geyinmişlər. Görəsən Hindan oğlu nə fikirləşir? Bütün alçaqları yığıb başına. Yəqin istəyir bu dəfə Əlinin köynəyini Niziyə sancıb intiqamını alsın. Əlinin adından istifadə edib hamını öz hakimiyyəti altında birləşdirmək istəyir. Burada təzə fitnə var. Bacardığımız qədər tez İbn Abbasa xəbər verməliyik. Kəsə yolla gedək. Dayanın. Niyə dayandın? Nə fikirləşirsən? Əmrasın adı gələn kimi ağlına təzə bir hiylə gəldi. Zarafat eləmə. Deyirəm, yaxşı olar ki, bizdən 2 nəfər Kufiyə getsin. Birimiz də burada qalıb təzə xəbərlər öyrənib, getgəllərə fikir versin. Necədir? Bir-birimizlə əlaqədə olarıq. Yerimizi də dəyişərik. Necədir? Pis fikir deyil. Xəbərləri çatdırmaq üçün 2 nəfər bəsdir. Hətta 1 nəfər. Siz burada qalın. İcazə verin Kufiyə mən gedim. Niyə sən? Əhməd, Sən danışma. Mən atamla 4 il bundan qabaq İran torpağından Əli ibn Əbu Talibi görmək qəsdi ilə yola düşdük. Amma heç vaxt onu görmədik. Bunun bizə nə dəxli var? Əhməd, Sən danışma. Yolda atam öldü. Quldurlar karvana hücum elədilər. Mən də əsir oldum. Məgər biz əsir elədik? Əhməd. Sən danışma. Məni qul kimi satdılar, qaçdım, amma yenə əsir düşdüm. Və indi ki buracan gəlib çıxmışam, daha Əli-i Mürtəza bu dünyada yoxdur. Mən də onu görməkdən məhrum oldum. Amma hələ də ona çatmaq istəyim qəlbimdə qalıb. Bizim də vəziyyətimiz sənin kimidir. İstəyirəm icazə verəsiz ki, tez bir vaxt özümü Kufiyə çatdırım. Əlini görməkdən məhrum olsam da, heç olmasa Əba Məhəmmədi ziyarət eləyə bilim. Razısınız? Razı deyiləm. Əhməd, Danışma dedim. Niyə sən? Məyər mən və Salih istəmirik? Biz bəyəm Əba Məhəmmədi görməyə layiq deyilik? Sən də gedərsən. Nə vaxt? Vaxtında. Vaxtı elə indidir. Əhməd. Mən özüm gedirəm. Düş atdan.
gözümün qabağında. Gedir. Hə, get. Xudafiz. Xudafiz. Yenə də allandın. Doğrudan da Emras'ın tayısan. Sağ olun. Eybi yox, bir də əlimə düşərsən, hər. Çətin düşər. Salam Sərdar. Sən kimdən mühafizəyə məktub gətirmisən? Sizi and verirəm Peyğəmbərə soruşmayın. Üzürlüyəm. Üzürlü. Çox yaxşı. Gel. Dayan. Eğer istesem bu saat dilinden çektirerdim. Ama istemiyorum. Maviye özü her şeyi mənə danışacaq. Senin haberin bir tarafa. Hatta mənə diyecek ki, bu müddet ərzində neçə dəfə ayaq yoluna girdim. Gel. Dayan. Ama Muaviye'de ki emir askerlik. Sağ ve salamatdı. De ki ne havaricin hilesi emir asabatabiler, ne de elinin zülfikarı. De ki emir dedi ki sizin hamınıza meyit namazı kılmamış bu dünyadan gelen değilim. Gel. Terbane. Yaxşı idi. Həm işləyən idi, həm güclü, həm də ağıllı idi. Qardaş, İbn Abbas'ı necə görə bilərəm? Orada. Ver atını sağ. Çox sağ olun. Hə, nədən söhbət edirdik? Salam.
Özünə deyin, yaxın gəl Abdullah. Selamun aleyküm. Bilirsən Abdullah, bu şəxs istəyir sənə bir söz desin. Amma səndən utanır. Özün deməsi. Xudafiz. Qardaş, bunlardan hansı Beydullahdır? Heç biri. İndi gələr. Çox yaxşı, payla. Yaxşı qardaşlar, hamınız yaxın gəlin. Fərmanlarınızı veririk. Bir-bir adınızı çəkirəm. İsmail ibn Hilli, elə indi yola düş. Kazım ibn Abdullah. Rəşid ibn Avs. İbn Abbasın şifahi sözünü də çatdır. Haşim ibn Abdullah. Salam. Əleyküm Sən də İbn salam. Abbasın sözlərini cəmaata çatdır. Əgər məndən işiniz varsa, mən qulluğunuzda hazıram. Mənim Übeydullah ibn Abbasa çatdırılası sözüm var. Ubeydullah mən özüməm. Mən Haris tərəfindən gəlmişəm, Dəməşqdən. Haris? Xəbər gətirmişəm. Haris necədir? Çoxdandır ki, onu görmürəm. Yaxşı deyil, Əli həsrəti ilə alışıb yanır. Hamı belədir. O isə hamıdan çox. Bunu yaxşı bilirəm. O, Əli ibn Abu Talibin vəfalı dostlarındandır. Onun qəlbi Əli eşqi ilə döyünür. İndi də oğlunun eşqi ilə. Yaxşı, dedin xəbər gətirmisən. İcazə versəz xəlvətdə deyərəm. Gəl gedək. Bu sənin. Bu sənin. Bu da sənin. Əmir dedi sizə bildirim ki, Übeydullahdan sonra Həsən ibn Əliyə beyət eləyən ikinci şəxs Qeys ibn Səd idi. Ya əmir, Əbu Turab onu İraq ordusuna başçı qoymuşdu. Əmir dedi sizə bildirim ki, Qeys uca səslə dedi, əlini ver Allahın kitabına, Peyğəmbər sünnəsinə və fasiqlərlə döyüşə sənə beyət edim. Amma Həsən ibn Əli təkcə Qur'an və Peyğəmbər sünnəsinə itaətlə kifayətlənib dedi ki, hər şey bu ikisindədir və Qeys ona beyət elədi. Əmir dedi sizə bildirim ki, Əmrədi bundan sonra yazılı göndərsin. qorxur ki, yad adamların əlinə düşər, əmir. Yazsın. Baş üstə. Əmir dedi sizə bildirim ki, insanlardan böyük bir dəstə Əba Məhəmmədə beyyət elədi. Hətta Əli ilə düşmənçilik eləyənlər də. Xəvaric? Əmir dedi sizə bildirim ki, Xəvaric və onların dəstəsinə qoşulanlar Şamla döyüşməkdə hamıdan daha təkidlidirlər. Şimr ibn Zilcövşən, Əşəs ibn Qeys və Ürvət ibn Ümeyr ilə görüşüb, onları Həsənlə beyətdən çəkindirdim. Amma təsiri olmadı. Bir şərtlə beyyət etdilər. Şamla döyüş şərti ilə. Şamla döyüş? Həsən razılaşdı? Əmir dedi sizə bildirim ki, onun təkcə şərti tam itaət və müt'ilikdir. Döyüşdə və döyüşdən kənarda. Laf yaxşı. Bir sözüm də var. Dəməşqə yarım günlük yol qalmış, 3 nəfər atlı mənə hücum eləyib xəbərləri öyrənmək istəyirdilər. Nə oldu, öyrəndilər? Xeyr, əmir. Tikə-tikə doğransam da dilimdən söz çıxmaz. Başqa bir sözüm də var. Əmras buyurdu sizə deyim ki... Nə dedin? Əmrası görmüsən? Harada? Adamları məni hüzuruna apardılar. Şam yolundadır, tezliklə çatacaqlar. Əmras. Ay kələşbaz hiləkər. Ay tülki sifət. Yenə canını qutardı. Necə də vaxtında gəlir. Heç vaxt ona bu qədər ehtiyacım olmamışdı. Dedin sözün var. Bəli, əmir. Dedi sizə çatdırım ki, sizin hamınızı dəfn eləməyincə ölən deyiləm.
Bax. Bir ora bax. Göz işlədikcə ordu Qulqaravaş təmdəsgah açıb. Misri qarət eləyib. Xəbərim var. Yenə bu qoca tülkü peyda oldu. Ümid eləyirdim ki, daha onu heç vaxt görməyəcəm. Gedək. Salam olsun Əmirəl-mömininə. Salam olsun Fatih Sərkərdəyə, bizim vəfalı dostumuza. Xoş gəldin Asın oğlu. Əminəm ki, elə indicə mənə Əmirəl-möminin deyə xitab etdiyinə görə qəlbində gülürsən. Düz deyirsən, ey Əbu Süfyanın oğlu. Məyər sən özün gülmürsən? Ay hiyləgər tülkü, arzu edirdim ki, xavaricin qılın zərbəsi ilə bu dünyadan köçəsən. Təəccüblüdür. Mən də sənin haqqında belə arzu eləyirdim.
Zamanı ürəyincədir yox. Elə də pis deyil. Şeirlə, şairliklə neynirsən? Hələlik məşğul olmuram, ova gedirəm. Əcəb, demək ovla da məşğul olursan. Düzü, ovla şairlik o qədər də əlaqəsiz deyil. Şikarın dərisi gənc şairin qələminin dərdinə dəyər, əti də biz bikarələri doydurar. Sənin kimi hiləgərə yaraşmaz ki, mənim oğlumu doluyasan. Çünki mümkündür bir zaman mənim yerimdə otursun və başını cəllada tapşırsın. Xeyr, nigaran deyiləm. Mən bu gənc şairdə demək olar hökmranlıq görmürəm. Bu acı dilini ilan vursun. Əminəm ki, sən də bunu hiss eləyirsən. Açıq-aşkar bir şey izah eləməyə ehtiyac yoxdur. Doğrudan o qatilin qılıncından canını necə qutardın? Elə sənin kimi. Biraz istirahət elə, sonra saraya gəl. Mənim sənə çox ehtiyacım var. Sənin mənə həmişə ehtiyacım var. Neyzəni ver. Bəs hardadır? Siz keçin, o da gəlir. Yaxın gəl yora. Yaxın gəl. Şimir, Əmir və Həccar səni görməyə gəliblər. Hardadılar? Kölgəlikdə. Gedək görək nə deyirlər. Hoş gəlmişsiniz. Sənə sözümüz var. Buyurun, eşidirəm. Siz beyyət barədə Həsən İbni Əlinin şərtlərini eşitdiniz. Döyüşdə və başqa sahələrdə itaət etməkdir. Hə, nə deyirsiniz? Muaviyə ilə vuruşmaq şərti ilə ona beyyət eləyərik. Həsənlə beyyət? Axı siz onun atası ilə vuruşmusunuz? Muaviyə ilə də vuruşmuşuq. Amma Həsən nə odur, nə də bu. İki başlı danışma şeyimi. Həsən elə Əlidir ki var. Ona qarşı düşmənçiliyin atası Əliyə qarşı düşmənçiliyindən az deyil. Muaviyə ilə ondan 100 dəfə çox. Sənin Muaviyə ilə niyə düşmənçilik elədiyini bilirəm. Amma bunu bil ki, Muaviyə öz sərvətində tamahkar deyil. İraqlılar Şamın hakimiyyətinə razı olmazlar. İstəsələr də, istəməsələr də Muaviyə taxtadır. Taxta da qalacaq. Demək də ola bilər, amma İraqda yox. Şamda, Misirdə, Yəməndə, Cəzirədə, hər yerdə Əşəs İbni Qeys, hər yerdə. Eşitmədin nə dedi? İraqda yox. Muaviyə o vaxt İraqa ayaq basa bilər ki, biz olmayaq. Sən dediyin gün çox da uzaq deyil. Nə dedin? İt Qonağa balası əl it. qaldırırsan? Şimir, biz bura məsləhətə gəlmişik, döyüşməyə yox. Üstümüzə qılınc çəkirsən? Gəl gedək. Qulaq as, Əmir. Bəni Ümeyyə heç vaxt İraqda hakim ola bilməz. Hətta əgər Əli tərəfdarları ilə müttəfiq olmaq məcburiyyətində qalsaq belə. Daha sizə sözümüz yoxdur. Gedək Əmir. Əmir, səbr elə. Qulaq as. Yox, sən qulaq as. Bu siz idiniz ki, Süffeyndə gizlincə Muaviyə ilə əl-ələ verib, Niziyə Quran taxan günü cəmaatı Əbu Talibin oğlunun üstünə qaldırdınız. Düz deyir. Siz İbn-i Milcəmə qılınc verdiniz və gəl... And olsun Allaha, əgər hiləgərlik eləsəz, qəssabların dəvələri öldürdüyü kimi sizi öldürürəm. İndi get o kafir əbləhin qulağına çatdır ki, kəc getməsin. Qulaq asın. Bu kişilərdən 10.000 nəfər döyüşkən, qan tökən cəngavəri öz bayrağım altında toplayıb, Həsən İbn Əli ilə birgə sizin və Hindənin oğlunun rüzgarını qarı eləyəcəyəm. Yaxın gəl.
Möhkəm vur. Möhkəm deyirəm sənə vur. Bax belə. Vur, vur. Bir də. Bu dəli olub? Öldüreceğim seni. Dayan şimdi. Gəl gedək evə. Əbu Süfyanın oğluna namə yazmalıyıq. Yazaq ki, əgər taxt-taz istəyirsənsə, dinc oturma. Gedək. Deməli biz tamamilə ayıq olmalıyıq. Qulaq asın cemaat. Şamdan xəbər gəlib ki, Muaviyyə ordu toplayır. Müharibə eləmək fikrindədir. Yenə başqa bir xəbər gəlib ki, Əmraz Misirdən qoşunla gəlib ona birləşib. Siz ey Əba Məhəmmədin qasidləri, özünüzü tezliklə qəbilə və tayfa başçılarına çatdırın. Həsən İbn Əlinin naməsini onlara verin. Onlara deyin ki, Peyğəmbər oğluna kömək əli uzatsınlar. Gedin, Allah sizi qorusun. Gedək. Şimir, gəl. Muaviyyə orada yığıb. Əmraz da onunla birləşib. Həsən İbn Əli elə indi ətrafdakı yerlərə bir neçə nəfər qasid göndərdi. Ordu yığmaq üçün tədarik görür. Çox yaxşı. Deməli, Əbu Məhəmməd Muaviyyə ilə döyüşə hazırlaşır. Eşitdin nə dedim? Əmraz sağdır, özü də Muaviyyə ilə birləşib. Deməli belə çıxır ki, o biri axmaq da tapşırığını yerinə yetirə bilməyib. Lap yaxşı. Çünki mən əhd eləmişəm ki, Əbu Süfyanın oğlu ilə Asın oğlunu öz əlimlə öldürüm. O gözlədiyim an yetişsə, mən Əli kimi həya eləməyəcəyəm. Əgər nizələrə minlərlə Quran taxsalar belə, bütün əcdadları qabağımda lüt soyunsalar belə, and olsun Allaha, onları həlak eləməsəm əl çəkməyəcəyəm. Bir şeyə təəccüb edirəm. Bu vaxta qədər heç kim Əmraz haqda heç bir xəbər eşitməyib. Əba Məhəmməd necə olur ki, hamıdan qabaq bu tezliklə xəbər tutub? Görünür, dərhal ətrafa kəşfiyyatçılar göndəribmiş. Çox yaxşı. Bu cavandan xoşum gəlir. Axı əvvəldən demişdim ki, ona Əlidir, nə də Muaviyyə. Onunla yola getmək olar.
Allah!